Azərbaycan və Fransa arasında tərəfdaşlıq münasibətləri mövcuddur və bu tərəfdaşlıq, dostluq münasibətləri əsasında ölkələrimiz arasında da əməkdaşlıq müxtəlif istiqamətlərdə inkişaf edir. Azərbaycan-Fransa əlaqələri haqqında danışdıqda biz ilk növbədə Prezident İlham Əliyevin rəhbərliyi altında bu əlaqələrin inkişafı istiqamətində əldə olunmuş nailiyyətləri və nəticələri qeyd etməliyik. Həmçinin Fransa-Azərbaycan əlaqələrinin inkişafında birinci vitse prezidentimiz Mehriban xanım Əliyevanın böyük xidmətləri vardır ki, bu görülən işlər nəticəsində iki ölkə arasındakı dostluq və tərəfdaşlıq münasibətləri daha da inkişaf etmişdir. Məhz bu xəttin davamı olaraq Fransada səfər çərçivəsində biz Fransadan olan həmkarlarımız, yəni Fransanın Elisey Sarayı, Xarici İşlər Nazirliyi, Müdafiə Nazirliyi, İqtisadiyyat Nazirliyi və digər dövlət qurumları ilə görüşlər keçirdik. Burada Prezident İlham Əliyevin, dövlətimizin başçısının Fransaya səfəri zamanı Fransa Prezidenti Emmanuel Macron ilə görüşlərində, həmçinin birinci vitse prezidentimizin Fransaya səfəri çərçivəsində müəyyən olunmuş məsələlər və ondan irəli gələn tapşırıqların müzakirəsi baxımından düşünürük ki, bu qəbildən olan dialoqun davam etdirilməsi çox vacibdir. Həmçinin də səfər çərçivəsində Fransada olan jurnalistlərlə, vətəndaş cəmiyyəti nümayəndələri və elmi tədqiqat mərkəzlərinin nümayəndələri ilə görüşlərimiz keçirildi ki, Azərbaycanda bildiyimiz kimi hər tərəfli islahatlar aparılır. Dövlət başçımızın rəhbərliyi altında dövlət strukturlarında strukturizasiya siyasəti həyata keçirilir və bütün bunlar barəsində də Avropadan olan, yəni Fransadan olan həmkarlarımızın yerindəcə məlumatlandırılması düşünürük ki, kifayət qədər faydalıdır. Həmçinin də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi və Azərbaycanın da qonşu olduğu regionlarda cərəyan edən proseslər Avropa nöqteyi nəzərindən də çox ciddi şəkildə qəbul olunur və izlənilir və bu kimi məsələlər ətrafında da tərəf müqabillərimizin məlumatlandırılması, onların müzakirələrin aparılması çox vacib xarakter daşıyır.